Səfərin cəmi 19 yaşı vardı. Bu yaşa o uşaqlığını, gəncliyini, vətən həsrətini sığdırmışdı. Bacının tək qardaşı, ananın gözünün ağı qarası bircə oğlu idi Səfər. O mənim canım ciyərim, o məni həyatda yaşatanım, gözümün ağı qarası bircə oğlum idi. Səfərin yoxluğu Şəlalə xalanın ruhunun yoxluğu deməkdir kızım. İndi mənim cismim yaşayır. Mənim ruhum o uşaqla gedib. Tək qardaş olmayıb təbii ki, həmçinin dostum idi, həmçinin qardaşım idi. Hər rolu oynayırdı mənim üçün. Mənə həyatda ilk güclü, dayaqlı dayanmağı o öyrətmişdi yəni. Həyatda hər şeylə mübarizə aparmağı mənə o öyrətmişdi. Uşaqlıqda evdə həmişə günümüz yəni bir keçirdi. Səfər Həsənov 2001-ci ilin sentyabrın 18-də Neftçalada dünyaya gəlib. Uşaqlığı Bakının Buzovna qəsəbəsində keçib. Orta təhsilini də elə burada başa vurub. Rəssamlığa marağı varmış. Abşeron Bina Peşə Liseyini bitirdikdən sonra hərbi xidmətə yollanıb. Əsgər getdiyi gün 2019-cu il 2 oktyabr idi, yadımdadır. Atam gəlmişdi, onu aparırdı uşa maşından. Evdə tək mən idim, gəldi yanıma ki, uşa papa gəlib, mən gedirəm. Dedi, gəl sağolaşaq da, dedim, əşi yoxdur, onsuz gələcəksən də, neynirəmə sağolaşaq. Sonra gəldi, öpdü, dedi, yoxdur, yenə də öpüm, onsuz biləmə gələcəm. Yenə də öpüm, dürəyimdə qalmasın, dedi, mən özümü bil. Yəni ki, şəhidliyə olmasını, məncə nə özü gözləyirdi, nə də mən gözləyirdim. Yəni, gözlənilməz bir hadisə olmuşdu bizim üçün. Səfər snayper kimi orduda xidmət keçib. Müharibənin 20 günü düşmənlə mübarizə aparıb. Xəritədə hətta getdiyi hər yeri sevincdən qeyd edirdim. Tam sevinə bilmirdim, çünki başa düşürdüm ki, canlı müharibədədir. Ona görə biraz sevinib, biraz da ikisi qarışmışdı bir-birinə. Bir yandan sevinirdim, bir yandan da ki, ay, balamı saxla, dalınca da yenə Azərbaycan əsgərlərini saxla. Anlayıram, başa düşürəm ki, mənim kimi minlərlə anadır gözü yolda qalanlar. Komandirin dediyini görə onlara qərar gəlib ki, Suqoşan Ağdələ istiqamətində hücuma keçirmək lazımdır. Qəşəy də deyir, keçirdi hücuma. İki yüksəkliyi var, birini aldıq deyir, ikincini almaq üçün gedəndə bu da snayper deyildi. Buna verilən nöqtələri susturur, onlar da verməni susturur ki, biz gedək. İkinci yüksəkliyi alanda deyir, snayperin səsi kəsirir. Qaydanda deyir, gördük ki, hələ snayper əlində minəmət mərmisi düşürür. Ömrünün baharında, uğrunda canından keçdiyi torpağa tapşırdılar Səfər Həsənovu. O da bütün şəhidlərimiz kimi ən yüksək zirvəyə ucaldı, Zəfərin şəhidlik zirvəsinə. Qəhrəmanımızın şücaətini dövlətimiz də yüksək qiymətləndirib. Prezident İlham Əliyevin sərəncamına əsasən, o, ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Asiman Aslanova, Orxan Ağazadə, Gönçəgül Kamalqızı, Telesəhər.